Qərbi Hun, Avropa Hun dövləti. Qərbi Hun Avropa Hun dövləti 4-cü əsrin 70-ci illərində yaranmış, 470-ci ildə isə süqut etmişdir. Xalqların böyük köçü zamanı Hunların bir hissəsi qərbə doğru hərəkət etmişdir. Bu qərbə doğru hərəkət edən Hunlar İdil çayından qərbə doğru yayılmışdır. Onların təsiri altında Alanlar, Qotlar, digər tayfalar da mərkəzi və qərbi Avropaya köç etmişdirlər. Don sahilində Alanları məğlub etdilər Hunlar. Sonralar Don çayını keçib Azov ətrafı əraziləri, şimalı Qafqazı ələ keçirdilər. Qırımda Hunlar Osqo tayfaları ilə üzləşdilər. Metəxanın nəslindən olan Balamir 374-cü ildə Hun tayfa birliyinin başçısı seçildi. O, böyük qoşunla Qara dəniz sahilində yaşayan Qotlar üzərinə yeryib onları ağır məğlubiyyətə uğratdı. Qotlar geri çəkildi. Avropada xalqların böyük köçü başlandı. 4-cü əsrin 70-ci illərində Balamirin başçılığı ilə Hunlar Osqot dövlətinin varlığına son qoydular. Don sahillərinə gələn Hunlar burada məskunlaşmış digər Qot tayfalarını da məğlub edərək Pannoniya da yerləşdilər. Pannoniya indiki Macaristan ərazisinin qərbi nəzərdə tutulur. Bununla da Cənub-Şərqi Avropanın bir hissəsi Hunların təbəliyinə keçmiş oldu. Avropada quldarlıq quruluşu feodal münasibətləri ilə əvəz olundu. Hunlar Avropada öz dövlətlərini yaratdılar. Dövlətin əsasını balamir qoymuşdur. Atilla Avropa Hun dövlətinin ən güclətli hökmdarı olmuşdur. Atillanın hakimiyyət illəri 434-453-cü illərdir. Atillanın hakimiyyəti dövründə Hun dövləti qudretli imperatorluğa çevrilmişdir. İmperatorluğun sərhədləri şərqdə Volqa çayından, qərbdə Rein çayına qədər, cənubda Balkan yarımadasından, şimalda Baltik sahillərinə qədər böyük bir ərazini əhatə itmişdir. İmperatorluğun ərazisi müasir Rumuniyə, Macaristan, Avstriya, Çexiya, Slovakya, Cənubi Rusiya və Almaniyanın bir hissəsi idi. Atilanın ordusunda Hunlarla yanaşı bir çox tayfa və xalqların döyüşçüləri vuruşurdular. Onun dövründə Türklərlə yanaşı Hun hakimiyyəti altında 45-ə yaxın tayfa, Almanlar, Slavyanlar, Alanlar və başqa tayfalar birləşmişdi. Bu tayfalar Hun dövlətinə başçıları vasitəsilə bağlanırdılar. Onlar vergi verir, Atillanın əmrinə hazır ordu saxlayırdılar. Hər bir tayfanın Atillanın yanında nümayəndəsi var idi. Germinlər onu Tanrının qırmancı, tanrı qamçısı adlandırırdılar. Cəzalandırılmaları üçün Allah tərəfindən göndər Runitlər inanırdılar. Atillanı dünyanın hakimi sayırdılar. Atillanın Bizans üzərinə yürüüşləri 434 və 447-ci illərdə olmuşdur. 434-cü ildə Bizans ə, Qanistan sazişinin şərtlərini qəbul etdi. Qanistan sazişinin şərtləri Bizans Hunlara tabe olan tayfalarla əlaqə saxlamayacaq, Hunlardan qaçaqlara sığınmaq haqqı verməyəcək, ticarət əlaqələri müəyyən olunmuş sərhəd qəsəbələrində aparılacaq. Bizans dövləti bu ağır şərtləri qəbul etmişdir. Atillanın Bizans üzərinə növbəti hücumu 447-ci ildə olmuşdur. Yürüşün səbəbi Bizans Qərbi Hun imperatorluğu ilə 434-cü ildə bağladığı Konstantinstadşının şərtlərini pozmuşdur. İllik xəracı əksik ödənilmiş və gecikdirmişdir və qaçqınları himayə etmişdir. Və buna görə də Otella Bizans üzərinə yürüüş etmişdir. Otella yol üzərindəki bütün şəhərləri ələ keçirmiş, Konstantinopolu mühasirəyə almışdır. Bizans imperatoru ölkəni xilas etmək üçün təcili olaraq Otellanın yanına elçi göndərmiş, Otellanın tələb etdiyi bütün şərtlərə əməl edəcəyini bildirmişdir. Elçilər çox ağır şərtlərlə sülh müqaviləsi imzalamışdırlar. Atillanın Roma üzərinə yürüüşləri 451-ci və 452-ci illərdə baş vermişdir. Atilla Paris xanlığındakı orlayan şəhərini tutmuş, Burgundların isyanını yatırtmış və Almaniyanı Hunların təsiri altına salmışdır. İmperiyanın şimal sərhəddi Lamaş boğazına çatırdı. Atillanın əsas məqsədlərindən biri Qərbi Hun imperiyasını tabe etmək idi. Bu məqsədlə Atillanın 200 minlik ordusu Qaliyəyə doğru irəliləməyə başlamışdır. Hunlar Orleyan şəhərinə çatmış, Atillanın Qərbi Roma imperiyası ilə ən böyük toquşması 451-ci ildə Katalon çölündə Fransa da baş vermişdir. Attila ilə Roma sərkərdəsi Aetius arasında baş verən döyüş tərəflərdən heç birinin həlledici qələbəsi ilə başa çata bilməmişdir. Hər iki tərəf böyük itkilər verdikdən sonra geri çəkilmişdir. Bu döyüşdə Attila Qərbi Roma imperiyasını tabe edə bilməmişdi. 452-ci ildə Atilla Roma üzərinə yenidən yürüüş etmişdir. Qorxuya düşən imperator və senat barışıq üçün Papa 1-ci Leonun vasitəsilə böyük bir nümayəndə heyətini Atillanın qərargahına göndərmişdir. Papa bildirdi ki, romalılar onun bütün şərtlərini qəbul edir. Papa Roma'nın əf olunmasının xahiş etdi və bunun əvəzində müqabilində veriləcək xəracın ilbəil artırılacağını, Hun başsının bütün şərtlərininə sözsüz əməl olunacağını bildirdi. Atella onun xahişini qəbul etdi. Roma şəhərini dağıtmadı. Atella İtaliya ərazisini tutduqdan sonra Qısa sanələr dövlətini aslı hala salmaq istəyirdi, lakin 453-cü ildə qəflətən vəfat etdi. Dərbihun dövlətinin zəifləməsinin və süqutunun səbəbləri bunlardır. Övladları Atillanın siyasətini davam etdirə bilmədilər. Atillanın ölümündən sonra ölkədə hakimiyyət onun oğlanları arasında bölündü və tabe etdiyi xalqların çıxışları Qərbi Hun dövlətinin zəifləməsinə və süqutuna səbəb oldu. Və nəticədə Avropa Hun dövləti, Qərbi Hun dövləti 470-ci ildə dağıldı. Qara dəniz sahillərinə çəkilən Hunların bir qismi Mərkəzi Asiyaya döndü, qalanları isə 6-cı əsrin ortalarında Avropada 250-lik 250 illik imperiya quran avarlarla qaynayıb qarışdılar. Qərb hun dövləti haqqında bu qədər